Hörmətli prinsip, mən axı Azərbaycan vətəndaşıyam. Dərdimi gedim başqa-başqa ölkələrdə paylaşım. Mən dərdimi prinsipmə deməliyəm. Mənim evim saxta yolla satılıb. 8 ildir heç ara etmədiyim yer, şikayət etmədiyim idarə, qurum qalmayıb. Heç biri baxmır, baxmaq istəmir. Kürdəmir rayon Sığırlı kənd sakini Xumar Zeynalova bildirir ki, o 2017-ci ildə Beynəlxalq Bankın Kürdəmir filialına evini girov qoyaraq kredit götürüb. Onun sözlərinə görə bankın keçmiş müdiri Elşən Sərdarov adlı şəxs onlara məxsus olan yaşayış evini xəbərsiz şəkildə saxta yollarla başqa şəxsə satıb. İşin qəribə tərəfi isə Xumar Zeynalov heç bir sənədə evin satılması üçün imza çəkməyib və üstəlik evin kommunal xidmətləri həyat yoldaşının adına olsa da sənədlər xanımın adına rəsmiləşdirilib. Hörmətli prinsip, mən axı Azərbaycan vətəndaşıyam. Dərdimi gedim başqa-başqa ölkələrdə paylaşım. Mən dərdimi prinsipmə deməliyəm. Mənim evim saxta yolla satılıb. Mən gedmişəm ucara, demişəm mənim evim necə satılıb. Nə tər satılıb? Ucar mənə hamısını izah eləyib ki, xanım, ev olub yoldaşımın ayağında, sarı balaca bir kağız olub. Oynan, ona saxta yolla qupça çıxardım, mənim adıma. Qaz, işıq, su, hamısı yoldaşımın ayağında, amma evin pasportu, qupçası mənim ayağıma. Düzəlim, mənim xəbərim olmadan, heç nəydən, nə qoldan, nə kağızdan, nə işdən xəbərim yoxdur, hürmətli prinsip. Çox xahiş edirəm sizdən, yalvarıram. Axı, mən bu obanın, bu Azərbaycan vətəndaşıyam, mən gedim dərdimi başqa-başqa ölkələrdə paylaşım. Mən dərdimi sizə deməliyəm. Mən gedmişəm ucara, komitəyə. Xahiş eləmişəm ki, bəs maraqlanın, mənim evim necə satılıb? O da mənə göstərib ki, Zeynalov Xumar Mirzağa qızı, sənin adında qupça var, sənin adında çıxarış var. Axı, bu nətər var, necə var? 8 ildir heç ara etmədiyim yer, şikayət etmədiyim idarə, qurum qalmayıb. Heç biri baxmır, baxmaq istəmir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və yuxarı instansiyalara müraciət edərək bu işin ciddi araşdırılmasını xahiş edir. Mənim də ümidim qalıb prezidentimə. Sizdən xahiş edirəm. Dönə-dönə, mənə kömək edin. Sizdən başqa ümidim yoxdur. Yorulmuşam, canım qalmayım. Mən özümə nəsə bir intihar edeyim. Çünki o yerə gəlmişəm. Heç kim baxmaq istəmir. Xahiş edirəm. Yalvarıram sizə. Siz bu işin yerinə çatın ki, mənim xəbərim olmadan. Nətər mənim adıma çıxarış çıxıb, nətər mənim adıma qupça çıxıb, kim eləyib, necə eləyib, hamısının əli var burada. Bu işdə hansı qurumların əli var, onu sizə yalvarıram, yaxarıram ki, siz bunun yerinə çatın.